Təhlükəli virus epizodik vəziyyət nəzarətə götürülüb. Bu barədə daha ətraflı növbəti süjetdə. Göyçayda bir neçə gündür ki, iri buynuzlu heyvanlar arasında vaksinasiya işlərinə başlanılıb. Sahə baytar həkimləri fərdi təsərrüfatlara baxış keçirərək, epizodik plana uyğun olaraq inəklərdən əvvəlcə qan nümunələri götürür, sonra xəstəliklərə qarşı vaksin vururlar. Dabaqdır, bursulyoza qarşı qan almadır, qara yaradır bunları. Hamısının vaxt aşırı gəlib yoxlayırlar. Vaksinasiya işləri rayonda iri buynuzlu heyvanların daha çox saxlandığı kəndlərdə aparılır. Görülən profilaktik tədbirlər yaz və yay aylarında olan xəstəliklərin qarşısını alır. İri buynuzlularla yanaşı, itlər də quduzluğa qarşı vaksinasiya edilir. Bir yaş yarımlığında olan it idi, quduzluğa qarşı gəldilər, vaksinasiya elədilər. Çox sağ olsunlar. Qara yara iri buynuzluda və tək tırnaqlıda tam aparılmışdır, yekunu vurulmuşdur iliyin. Və iri buynuzlara dabaq tədbirlərini başlamışıq və tədbirimiz aparılır. Rayon Baytarlıq Xidmətinin məlumatına görə hazırda ümumilikdə rayon ərazisində 39 min iri buynuzlu, 59 minə yaxın xırda buynuzlu, 38870 ev quşu, 161 baş tək dırnaqlı var. Rəşad Rəşidov, Samir İbrahim qızı, Space Göyçay.